İlqar Abbasov köhnə icra hakimiyyəti indi getdi Şirvana. Milyonlar yedilər, dağıtdılar. İlk gəlirdi səyyar görüş, hər şey qaydasındadır. Sabahdan başlayır, getdi biri. Sabahdan başlayır, getdi biri. Sabahdan başlayır. 10-15 ilin yığdı pulun, varın, dövlətin çıxdı, getdi. Xalqın puludur. Suraxan rayonunun qəsəbəsinin sakinləri köhnə icra başçısı İlqar Abbasov və yeni təyin edilən icra başçısı Əziz Əzizovdan şikayətlərin dili gətiriblər. Sakinlərin sözlərinə görə onlar illərdir ki, qaz, su, yol problemlərindən, nəqliyyat yetərsizliyindən və kanalizasiya xətlərinin olmamasından əziyyət çəkirlər. Sakinlər icra başçısının layihə adı altında rayonun abadlaşdırılması üçün dövlət tərəfindən ayrılan pulları mənimsədiklərini və korrupsiyonlar olduqlarını deyirlər. Onların sözlərinə görə icra başçısı yeni yol salma layihəsini icranın önündən və öz gediş yolu istiqamətindən başlayıb. Sakinlər həmçinin həmin ərazinin deputatı olan Sevinç Fətəliyevanın artıq 10 ildir ki, deputat olduğunu və seçildiyi gündən rayonun problemlərinin həll edilməsi üçün heç bir addım atılmadığını da bildiriblər. Sakinlər prezidentin Suraxan rayonu üçün ayırdığı pulların hara xərclənildiyini də öyrənmək istədiklərini söyləyiblər. Bu məmur öz başçılığına, son qoyulmasını istəyirik. İcra hakimiyyəti and ola Allaha, nə cəmaatın günündən güzarlarına maraqlanır, nə bir şey. Bir dənə əllərinə nə deyirsən, bir dənə layihə götürürlər, gəlirlər ki, layihə. İllər boyu deyil, nəyə görə bu layihələr əmələ gəlmir? İllərlə dövlət başçısı Suraxan rayonuna pul ayrılır. Neçə milyonlarla pul ayrılır. Bu pullar hara gedir? Təzə icra hakimiyyəti gəlib, ancaq icra hakimiyyətinin yanına asfalt deyib, başlayıb qazıb. Ora nə edirsən? Maşın 300 minlik, 500 minlik maşın gedəndə altı dəyməsin ona görə. Gəl birinci buradan başla da. İllər boyu problemlər yığıb. Gəl birinci buradan başla da. İcra hakimiyyətinin yanına nöş başlayırsan. Nə var? Özləri rahat getsinlər, rahat gəlsinlər. Özlərinin sürdüyü maşınlar bir yana. Saxladığı adamlar var ki, qızlar var ki, 300 minlik, 500 minlik maşın sürürlər. Nəyə pulla sürürlər? Hamısı kasıb küsubun yetimiyyəsinin pullarıdır. Bu özbaşınalığa son qoyulmalıdır ya, yox qardaşım. Bu özbaşınalığa son qoyulmalıdır, belənçi olmayacaq. Hələ yalandan gəlirlər ki, layihə. Bu nə qədər? Sevinc namizədliyin verir. 10 ildir Suraxan rayonundan deputatlığın verir. Sifətin də tamamdır. İnsanda gerək belə pis çıxmasın. Üzü olsun ki, təzə namiz etdirsən, 10 ildə bu zıxçın, neynəmsə. Sən millət vəkilisən, millət vəkili nedir? Xalqın müdafiəçisi. Bir dəfə sən Sevinc qalxıb zığın barəsində parlamentdə bir dəfə neysə çıxış eləmişsən orada. Demirsən ki, zığın vəziyyəti belədir. Neyin ki, o ya? Bütün deputatlar hələnçindədir. Hamısı monopolistlərdir, yığışıb ora. Biri filan şeyə baxır, biri dərmana baxır, biri restoran işinə baxır. Deputatlar var ki, qanunda bir dənə vəzifə daşımalısan. Deputat var ki, orada üç dənə vəzifəsi var. Biri dəmir yolunun rəisidir, biri filan yerin deputatıdır. Bu haqsızlıq asa necə nə olacaq belə? Buna son qoyulmalıdır da. Mübarizə də aparacaq, bu öz başlanmada son qoyulmalıdır. Hər dəfə də gəlirlər başımızın altına yastıq qoyurlar ki, hər şey yaxşı olacaq, hər şey düzələcək. Və görürsünüz də, göz qabağındadır. İllərdir bu vələnsinədir, illərdir. Kəndin bu problemi illərdir ya. 1 il, 2 il, 10 il, 15 il, 20 ildir. Bu kəndə and ola Allah, mənim 34 yaşım var. Mən gözümü açana, mən görməmişəm burada bir dəfə asfalt çəkilsin. Mən görməmişəm. Deyə göstərdim, göstərdim, şəhər qapısıdır. Şəhərdə qoyulan qiymət budur. Bizim uğrumuzda vuruşublar da bunlar. Bunlar vuruşmayıblar ki, icra hakimiyyətlər, məmurlar gəlib otursunlar, milyonlar yesinlər. Onun uğrunda vuruşublar ola. Təzə gələn icra hakimiyyəti də gəldi, dedi, yanvardan başlanacaq işlər. Yanvardan işlər başlanacaq, çöldüydən başlayıb kanalizasiya, üç adam işləyir orada. Biri traktoristdir, biri deyim, mən prarabam, bir dənə də fəaliyyəsi var orada. Yəni, daşıda çıxanda traktorun altından götürür atır qırağa. Üç səfər işləyir orada, o boydana. Layihədə üç adam işləyir. Bəs necə olur ki, sən icra hakimi öz yolunda bütün texnikanı tökmüsən ora, 50-60 adam işləyir. Necə olur o? Hələ o 50-60-70 adamı tök bu yollarda işləsin də. Buradan başla birinci də. Nə deyirsən, deyir layihə. Layihə hələ birinci gəl buradan kətdən başla da. Nə olur hələ özünə sərf edən yerlərdən başlayırsın. Bir dəfə gəl bu kətdən başlayacaq layihə hələ. Şəhərə yaxın qəsəbələrdən biridir. Demək olar ki, ən birincisidir Paşlıqda. Keşədən sonra demək olar ki, Zırx kəndidir şəhərə yaxın. Bu şəhərə yaxın kəndə bax. 21-ci əsrdir. Uşaqlar məktəbə gedə bilmir. Yazı uşaqlar gedir məktəbə, dərsə girə bilmir. Yarım saat, 40 dəqiqə, nə bilim, biz zəng ayaqqabı təmizləyir, palçığın yox. Balaca uşaqlar boy çatmır vanika, ayaqqabı təmizləyirlər. Arvad uşaq xəstə gedib gələ bilmir. Marşrutumuz həmçinin bərbad günündədir. Marşrutumuz yoxdur. Dəfələrlə də deyilib ki, Bakubas bizim ağzımızın içindədir, belə pis çıxmasa, 5 addımlığımızdadır. Şəhərə marşrutumuz yoxdur. Ayısın Bakubasda. Bunu. Mən yenə də deyirəm, biz dəfələrlə yığışıb haqqımızı tələb eləməlidir. Bunu birbaşa icra hakimiyyətinin birbaşa vəzifə borcusudur ki, borcudur. Gəlsin cəmaatla maraqlansın. Marşrutu yoxdur. Necə icra hakimiyyətisən, hə? Əgər bizə maraqlıdır, icra hakimiyyəti çıxsın qabağımıza, desin ki, cənab prezident yalan danışır onda. Bizə pul ayırmır, yalan danışır. Bizə gedir onda yürüyüş eləyə prezident avarına, cənab prezidentimizin haqqımızı istəyir. Cənab prezident deyir axı, Suraxan rayonuna 15 milyon ayırdım, filan yerə 3 milyon ayırdım, 5 milyon. Bəs hara gedir bu pulla? Məsələ ilə bağlı Suraxan rayonu icra hakimiyyətinin nümayəndəsi sakinlərin şikayətlərinə tanış olduqlarını və problemlərin həlli üçün çalışdıqlarını bildirib. Vətəndaşların probleminə biz tanış.
Yəni bu gün yox, bundan əvvəl də tanışırıq. Bu vətəndaşlar siz gəlməmişdən qoruq şikayət edirlər ki, yolları pis vəziyyətdədir. Bir də qazın olmamasından şikayət edirlər. Siz bura gəlməmişdən qabaqda qaz idarəsi ilə danışılıb, indi göndərib nümayəndə gəlib burada yoxlayacaqlar. Yolunla da bağlı hələ vətəndaşların şikayətlərindən qabaq sxema hazırlanır, zəhmət olmasa çəkərsiniz. Sxema hazırlanır və Azərhafta ilə müraciət olunur. Gələn həftə başlayacaqlar bu işə. Allahın köməyi ilə yolun təmiri ilə bağlı gələn həftə işlərə başlanacaq. Bir müddət öncə su xətti çəkilib, ona görə onu biraz vəziyyət düşür. İndi də onunla da bağlı gələn həftədən Allahın köməyi ilə başlayacaqlar bu işi yerinə. Azərsu Açıq Səhmdar Cəmiyyətinin master planı var. Bakı şəhərinin, Abşeron yarımadasının su təhsilatı və kanalizasiya sisteminin yaxşılaşdırılması haqqında master plan var. O master plana uyğun olaraq burada da həmin o su və kanalizasiya şəbəkəsi qurulacaq.